Sebep bu. Biz bu kündeki mahalleye göre yıkarız bize ya. Oğlum ne peşsin. Geçsin bu ökem. Kimse simetle ne olası? Getir, getir.
Salam dostlar, hoş gördük hepinizi. Bugünlerin badımcan biber dolması hazırlayırıq iftara. İnşallah herkesin orucu qəbul olsun. Kaynanın da bugün bize gelir. Salam dostlar, hoş gördük hamınızı. Hamının orucunu Allah qəbul eləsin, dualarını qəbul eləsin. Dünən gəlmişik, üzr istəyirəm yoldaşımdan. Onlara çox istəyirdiniz ki, niyə gəlmişsiniz? İndi aralıq edib gəlmişik. Bugün iftara badımcan pomidor dolması hazırlayırıq. Badımcan biber dolmasını hazırlamak için bize lazımdır 1 kilogram et, yarım kilogram soğan, kilo yarım şirin yaşıl biber, kilo yarım badımcan, 1 kilogram yarım pomidor, bir deste süt, yarım deste nane, tuz, süt, yarım çay stekanı da düğü lazımdır. Doğruya. Əti maşında çəkirik. Doğrayıcıdan keçiririk. Pomidorların iç sesini çıxardırır. Yağ isinəndən sonra əti əlavə edirəm. Bibarın hissəsini təmizləyirik. Bugün yağ töküm, yağ az. Badımcanların için təmizləyirəm. İçərisini belə çıxardırıq. Soğanı əlavə edirəm. Duz, stot, sarı kök əlavə edirəm. Biraz qara stot.
biraz sarı kök. Ət biraz qovrulduqdan sonra yarım stəkan yumru düyü tökürük. Pomidorun içərisindən çıxan arı xırda-xırda doğrayırıq. Pomidor əlavə edirəm. Göğətləri doğruyuruq, şüyüklə nanəni. Düyü bişənə yaxın ocaqdan götürürük. Göğətini ətə əlavə edirik. Əslində buna reyhan yaxşı olardı, indi reyhanın sezonu düydün. Şüyüklə nanə vurduq. Yarım çay qaşığı qara siyod. Yarım çay qaşığı sarı kök. Bir çay qaşığı da duz. Bunları həll edirik. Pomidorun için tuzluyoruz. Biberin için tuzluyoruz. Badımcanın içerisine tuzluyoruz. İçerisini dolduruyoruz. Pomidordan biraz qalıb, buna biraz duz, biraz da istot əlavə edirəm. Tavanın, tavanın dibinə tökürəm. Bir də bu badımcan, körpə badımcandır. Dadlı olsun.
bir stekan da su tökürük. Koyruk ocağa pişmeye. Çayımız kaynıyor. Demliyeş. Ay Samir. Gel. Gel anne. Değerli ziyaretçilerimiz diyebilirken Valide Ana'nın mezarı baba niye gelmedi? Bilirsiniz ki Bakı küləhlidir, ona görə də hələ küləh dayanmıyor, adam gəlib deyir ki, burada dözə bilmirəm. Havalar isinəndə burada olacaq inşallah. İnşallah, Kırmızı badam müzakirəsi. Nə fərqdir? Mən bunu günü pişirəndə burada olmamışam. Mənim üçün də maraqlı gəldi. Baxalım bir şey. Üzərinə 2 xörək qaşığı ərimiş yağ əlavə edirəm. Sarımsağı tuzla yazdırayım. Sarımsağı əzdikdən sonra qatıq əlavə elədim.
əsərlərimiz var. Əsərdir. Yağını alayım. Gel abi. Ağzını O bellissimo. Değerli bizim xarici izləyicilərimiz, mən Azərbaycan yeməklərini sizə təqdim elədikcə bu yeməklə təqdim eləmək istəyirəm. Bu bizim dilimizdə üç bacı deyirlər. Nəyə görə üç bacı deyirlər? Çünki bu yemək içi ət qiyməsi ilə doldurulmuş fərqli tərəvəzlərdir. Pomidor, şirin balqar biberi, bir də badımcan. Videoda gördüyünüz kimi hamısını içini yarıb, içinə farş doldurulur. Bunun adı üç bacıdır. Azərbaycanın milli yeməklərindən biridir.